Allah deyir ki, mən insan sayıram ancaq təqvalıları. Mən təqvalıları adam hesab edirəm. Adam yəni təqvalı. Hansı işləri görən yox təqvalılar. Allaha inanmaq kifayət eləmir. Onunla əlaqə, daimi əlaqə, hər an onunla münasibətdə olmaq istənilib və lazımdır və zəruridir. Buna diqqət eləmək lazımdır. Əvvəl qərarlı olaq, mənim həyatımın məqsədi nədir? Ay insan, niyə nəfəs alırsan? Allahla münasibətimi yaradıb onu qorumaq üçün. Mənim nəfəs almağımın yeganə səbəbi budur. Bunun üçün əvvəl qərarlı olmalıyıq ki, mən sabahdan bunun üçün yaşayacağım və diqqətli olmalıyıq. Çünki qərar təklikdə kifayət eləmir, diqqət də lazımdır. Daimi diqqət, hər an diqqət eləmək lazımdır. Hər saniyə səninləyəm. Hər saniyə, hər an səninləyəm. Mənim əsas sualım bundan ibarətdir. Təsəvvürün həyat modelinə baxın, təklif edirəm. Allahın təklif elədiyi. Yeganə alternativsiz, müzakirəsiz. Həyat modeli budur. Hər an deyirəm ki, sualım, bir dənə sualım var mənim. Başqa bir sualım yoxdur. Sən məndən nə istəyirsən indi, bu dəqiqə? Ümumi yoxdur, bu saniyə. Növbəti dəqiqə, sonrakı dəqiqə, sonrakı dəqiqə. Mənim bir dənə sualım var. Sən hal-hazırda nə istəyirsən, nə etməyimi istəyirsən? İstəyirsən indi yatım baş üstə, istəyirsən yiyim baş üstə, istəyirsən idman eləyim baş üstə, istəyirsən dərs oxuyum baş üstə, istəyirsən filan işi görüm baş üstə, filan kəslə görüşüm baş üstə, başqa mənim dərdim sərim yoxdur. Mənim bir sualım var ki, bu an üçün, bu dəqiqə üçün mən nə etməliyəm, bir dənə onu de. Bir onu de. Onu da necə müəyyən edirəm ağlımla. Ağıl nə deyirsə Allah onu deyir. Ağıl bəhsini arxada qoyduq, bitir diyor bəhs. Allah deyir, daim, hər saniyə mənlə əlaqən olsun. Mən soruşuram, sən mənlə nə istəyirsən, onu edirəm və çalışıram, onu keyfiyyətdə eləyim. Vəssalam, həyat budur. Həyat hər dəqiqə Allahın görmək istədiyi yerdə olmalıdır. Hər dəqiqə, hər dəqiqə sözünü unutmayın. Həyat ümumiyyətlə Allah deyən kimi yaşamaq yox. Hər dəqiqə Allah, mən 100 dənə yerdə ola bilərəm, 100 iş görə bilərəm. Allah istəyəni hansıdır? O 100 işdən 50-si yaxşıdır. 50-si pisdir məsələn. Ya 80-i yaxşıdır, 20-si pisdir. Söhbət 80 yaxşıdan getmir. Hansı yaxşını indi eləməliyəm? Bu dəqiqənin hökmü nədir? Bu saniyənin hökmü nədir? Allah bunu deyir ki, sənin məndən başqa heç kəsin yoxdur. Daim məndən əlaqədə ol. Sənin məndən başqa heç kəsin yoxdur. Nə varsa səs-küydür, görüntüdür. Mən li qeyruk. Əleyhissalam deyir, Kumeyl duasında. Səndən başqa kimin var axı? Kimin var səndən başqa? Mən li qeyruk böhranlı vəziyyətlər üçün deyil. Məsələn, problem çıxdı, hamı üst çevirdi, hər şey vasitələr gücdən düşdü, bəla gəldi. Deyirəm, ay Allah, səndən başqa kimin var? Bunun heç bir qiyməti yox, heç nə. Səndən başqa kimin var? Həyat suarıdır. Həyatın hər saniyəsində. Hamı sənin yanındadır. Səs, küy, hörmət, ehtiram, pul, qüdrət. Onda denən ki, mən li qeyruk. Səndən başqa kimin var? Səndən başqa heç kəsim yoxdur. Hamısı görüntüdür. Bir saniyədə təsirdən düşür. Bir saniyənin içində. Ancaq təhlükə vaxtı mən li qeyruk bu heç nə. Bunun heç bir dəyəri yoxdur. Allah bu cür adamları qınayır. Deyir, bu necə imandır? Bunlar imanlıdır ama təqvaları yoxdur. İmanlıdır ki, Allah, Allah deyir, ilahi kömək elə, ilahi yan Allaha inanır. Amma bu imandır, təqva deyil. Təqva budur ki, hər saniyə deyəsən ki, sən mənəm, səndən başqa heç kəsim yoxdur. Heç kəsə güvənmirəm. Həyatımın mövzusu sənsən, səninlə münasibətimdir, səninlə məşğulam. Hər saniyə səninlə məşğulam. Pul, qüdrət, dost, hamısı yanımda da, amma səndən başqa istəyəsim yoxdur bunlar. Hamısı şərtidir. Hamısı şərtidir. Həyatın əsas məsələsi budur. Mən bunu bir alimdən eşitdim, həmişə təkrar edirəm. Deyir, Allahın bir sözü var. Bütün sözlərini ixsun bir cümlədə, deyir, özdə o söz nə farsça gözəl çıxır, nə ərəbcə, nə heç bir dildə. Deyir, o türk dilində, şirin ləhcədə, şirin Azərbaycan dilində gözəl ifadə olunur. O necədir? O necə ifadə edir? O ərəb də onu deyə bilmir, fars da deyə bilmir. Onu azərbaycanlılar yaxşı deyir. Deyir, mənə bax. Mənə bax.
Sən deyim, mən o niqah qon. Bu dəqiq söz ifadə deyil. Bu, mənə bax, başqa şeydir. Mənə bax, mənə bax. Saniyədə bu zikri deyir Allah. Allah'ın zikri deyir budur zarafatsa. Ya zarafat yox, elə həqiqət deyən Allah zikir deməz. Yəni, zikir deyəsi olsa bunu deyir. Bir mənə bax, gözüm məndə olsun. Buna hədis deyim, Əbu Zərə, Hazreti Peyğəmbər deyir ki, Əbu Zər, yatmaq və yeməyin içində, yatmaq və yeməyin içində niyyətin olsun. Yəni, sənin Allahın məsciddə deyil ancaq. Yatdım, yedim, bunlar mənim gündəli, adı, cari, məişət işlərimdir və mənim bir də qırağda Allahla münasibətim var, yox. Peyğəmbərimiz buyurur ki, onu da por o münasibətə bağla. Denən, sən deyirsən deyə yiyirəm, sən deyirsən deyə yatıram. Sən deyən şəkildə yatıram, sən deyən şəkildə yemək yiyirəm. Peyğəmbərimiz Həzrət Əbu Zərə, Həzrət Peyğəmbər Həzrət Əbu Zərə deyir ki, belə olmazsan qafillərdən olarsan. Qafillər kimdir? Quran buyurur ki, ulaikə kəl ənam bəlhum əzəl. Onlar dörd ayaqlı heyvan kimidir, bəlkə ondan da aşağı. Qafillər bunlardır. Bir yeməyin üçün, yatmağın üçün niyyətin olmasa qafillərdən olarsan, qəflətdə olanlardan olarsan. Sən gəlməmsən qarın doldurmağa. Həmmuhum butunuhum heyvanlar haqqında deyirlər. Yəni onların nəhayət səyi, çalışmağı qarınlarını doldurmaq. Səhər aç çıxır, ov axtarır, ovlasın, yesin, sakit olsun. Üçün növbəti dəfə budur. Bu boyda insan da gəlir, bu belə şeylər üçün yaşayır. Amma sən necə yaşamalısın? Sən yuxudan durdun, azandan qabaq dura bilsən, lap yaxşı durmadın, azan vaxtı durdun ki, mən günümü səninlə başlayıram. Deyandım, Allahu Ekber demisən namaz qıl. Sonra indi səhər yeməyi yeməliyim. Demisən yemək yedə, sənin əmrin. Adama deyərlər, bəs sən qarnıva yemək yedirsən, Allahın boynuyu, Allah mənə belə yaradı ki, mən yeməyə ehtiyaclıyam və deyib ki, yemək ye. Mən gəlirəm, sən demisən deyə yemək yeyirəm. Sonra evdən çıxıram. Gedirəm, sən demisən deyə evdən səhər çıx, ged işə, mən gedirəm işə. Mən işləməyə gedirəm, iş dalıca gedirəm. İşimdə işləyirəm, çalışıram. Hər dəfə işimi mən sənə təhvil verirəm. Fərq yox, mənim müdürüm kimdir. Sən məndən iş istəmirsən, mənim sahibim sənsən. Bu işi sənə təqdim edirəm. Keyfiyyətli iş görürəm. Heç kəs məni görməsin. İşim sənlə bağlıdır. İşim sənlə münasibətimi düzəltmək üçündür, başqa şey üçün deyil. İşim pul üçün deyil, pul gələcək onsuz da. İşim sənlə münasibəti düzəltmək üçündür. Sənlə münasibətimi düzəltməyin neçə yolu var, bir də işləməkdir. Mən işləyirəm ki, sənlə münasibətim yaxşı olsun. Mən bunu da bir alimdən eşitmişdim. Bir adam işdən gələndə, bir onu yolda görəndə, hardan gəlirsən işdən, deyə ki, Allah qəbul eləsin, işivi qəbul eləsin. Budur müsəlmanın tərzi təfəkkürü. Ancaq namazdan sonra bunu deməsin. İşdən sonra bunu deyirsin. İşləyəndən sonra deyəsən, görəsən, qəbul elədim mən bugünkü işimi, razı qaldın işimdən, olur ibadət. Bu da deyirlər təqva. On eşki ilə yaşa bir sözlə. Sənin yeganə qərarın Allahla münasibətin olsun. Hər dəfə sualın görəsən qəbul elədin, işimi qəbul elədin, iş ibadət ola bilər. Sənin gündəli bir iş günün Allah tərəfindən qəbul oluna bilər. Sən olarsan sevilmiş bəndə, seçilmiş bəndə. Görəsən qəbul elədin mənim işimi, mənim gördüyüm hər hansı bir işi. Ona görə Əl-İslam deyir ki, əməlin özündən çox qəbul üçün çalışır. Eləyib başdan sodu getməyik. Qayğız bu olsun ki, bunu məndən qəbul elədilər ya yox. Fikrimiz bunun üzərində olsun. Hey, sual verin. Şeyx Rəcəbəli Xəyyat deyir, hər dəfə o Xəyyat idi, dərzi idi. Hər dəfə ondan başqa niyyətlə iğnəni vuranda əlmə batır. Bu adam buna köklənib, belə yaşayıb deyə Allah onu bir an göz başına qoyur. Mən unutdum bu saniyədə. Bilmiyorum, bu necə, bu arif adamdır, şey deyil, müştəyid, fəqih deyil bu adam, bizim kimi adam, hüccətdir qiyamətdir, hamımıza. Böylərin hamısının həyatının bir dərdi olur, Peyğəmbərdən tut imamlara qədər Allah övliyalarının hamısı, adi insanlar övliyalar, hamısı bu sualından yaşayıb ki, görəsən, məndən razısan, görəsən, qəbul edirsən. Kərbəlada hamının sualı buydu. Görəsən, məndən razı qaldılar. Allah istəyən kimi elədim.
bunu soruşur. Görəndə adam çox dərd çəkir, Allah təbərzən xəbər çatdırır ki, qəbul elədi. O xüsus adamlara çatdırır. Dərdi olan adamlara çatdırır. Bizim kimsinə çatdırmır, çünki bizim dərdimiz budur. Bizi maraqlandırmır ki, qəbul olunduq ya yox. Necə, nə ehtiyac var ki, bizə çatdırsın? Təqva, yəni Allahla əlaqə qurmağa qərarlıyam. Əməli bunun üçün ki, Allah sən istəyən eləyirəm, sən istəyən kimi edirəm, ondan sonra görəsən qəbul oldu yoxsa yox. Bu həyat necə həyəcanlı və hərarətli bir həyatdır, isti bir həyatdır, şövqlü, ləzzətli bir həyatdır. Yoxsa biz elə bir təqva stresdir, qorxun Allahdan, qorxun Allahdan, elə bir stres içində yaşamalıyıq, vay indi vuracaq başımdan, yox. Hatta başımızdan vurur ki. Təqva belə deyil ki, bir dənə ayağımı səhv ataram, mən vurar. Nauzubillah, yüz dəfə estağfurullah, bəzilərimiz belə bənd edir ki, Allahın şərrindən amanda qalaq sən Allah. İndi bunu dilə gətirməyə həya eləyirəm, mahiyyətimiz belədir. Toxunma bizə sən Allah, vurmursan ki, hə, bu bir tər yaşayım, tək səndən zərbə almayayım. Təqva diqqətdir, stres deyil. Təqvanın məna yükü mənfi deyil, müsbətdir, pozitivdir.